Quba rayon İcra Hakimiyyətinin başçısı İlqar Mahmudov Rüng kənd inzibati ərazi dairəsinin Söyüb kəndində vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbəsinin rəisi, rayon İcra Hakimiyyəti yanında İctimai Şuranın sədri, rayonun bütün idarə məhsə və təşkilatlarının rəhbərləri iştirak edib. Səyyar qəbul zamanı rayon İcra Hakimiyyətinin başçısı tərəfindən Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə sosial-iqtisadi sahədə qazanılan uğurlar, eləcə də rayonumuzda aparılan abadlıq işləri və əhalinin sosial problemlərin həlli istiqamətində həyata keçirilən tədbirlər barədə kənd sakinləri ətraflı bilgiləndirilib. Vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə aidiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Kənd sakinləri əhalinin problemlərinin həlli istiqamətində həyata keçirilən tədbirlərə, göstərilən diqqətə və qayğıya görə Prezident İlham Əliyevə öz minnətdarlıqlarını bildiriblər. Qəbuldan əvvəl rayon rəhbəri aidiyyatı şəxslərlə birlikdə Söyüb kənd ümumi orta məktəbinin qarşısında qoyulmuş 1-ci Qarabağ müharibəsi şəhidi Möhbalayev Ədalət Hacıbabaoğlunun büstü və təhsil müəssisəsində yaradılmış şəhidlər xatirə güşəsi ilə tanış olub. Vilayət Əkbər Elçin, Şuşalı, Qafqaz TV üçün.